So we will rebuild Karabakh and Zengezur. We have no doubt about that. Biz Qarabağı və Zəngəzuru yenidən quracağıq. Buna heç bir şübhəmiz yoxdur. Necə bahalı olursa olsun, bunu edəcəyik. Bu bizim milli ideyamızdır. Əvvəllər bizim milli ideya torpaqlarımıza qayıtmaqdan, ədaləti və ərazi bütövlüyümüzü bərpa etməkdən ibarət idi. Və bütün Azərbaycan xalqı bu ideya ətrafında birləşmişdi. Özünü buna hazırlamışdı. Canlarını qurban vermiş gənc nəsil. Müharibə zamanı demək olar ki, 3000 nəfəri qurban verdik. Və qələbəmizi qeyd edən minlərlə insan. Bu, həqiqətən də müasir Azərbaycandır. Bu, yeni Azərbaycandır. İndi artıq işğal damğasından azad olunmuş Azərbaycan yüksəlməkdədir. Və mən əminəm ki, Azərbaycan ən uğurlu ölkələrdən biri olacaq və söhbət təkcə bizim regiondan getmir. Be one of the most successful countries, not only in the region.